Hər vaxtınız xeyir, qardaşlar, bütün məclisdə olanların hamısını salamlayıram. Mən Jean-Claude Van'dan Butoya təklif buyurdum və bölümdəki Rambo, Arnold Schwarzenegger də buradadır, Ivan Drago və bu bölümdəki, bunu tanımıram, sən kimsənə doğurdun? Hə, indi yadına düşdü, o maşın xəstəsi gedir, baxıb siz bunu siz tanıyarsınız. Xeyir dua vermək istəyirəm, bəyi buradan təbrik edirəm. Kebablar yaxşıydı, xoşuma gəldi, amma afisant xoşuma gəlmədi. Afisantı düz 4 dəfə çağırdı, mənə baxmadı, neynək? Gələn səfər mən onu işləm, baxıram, eyli yoxdur. Amma bir mat verdim, yenə hörmət elədim. Hə, sağ olun, verirəm mən mikrofonu Rambo'ya, onun da sözü var. Mən yenə bir söz demək istəyirəm, Rambo utanır. Hələlik onun yerinə mən davam edirəm. Bizi bura dəvət edən də Hüseynov Elçin Azərbaycanski Rambo. Bir, mikrofon işləyir də yəqin. Yarayan nərdən olsunlar, qoşa qartısınlar. Salam, mən Arnold Schwarzenegger. Mən Azərbaycan dilini yaxşı bilmirəm. Bütün toyda olanların hamısını təbrik edirəm. Yəqin məni tanıyırsınız, Terminator filmlərim var. Hamınızı buradan salamlayıram. Xeyir dua ya keçirəm. Bəyi buradan təbrik edirəm. Gəlini də təbrik edirəm. Bəyin qardaşın nəslin hamını təbrik edirəm, bu toyda olan hamını təbrik edirəm. Orada qarmon çalan var idi, o qarmon çalan nəsə gözüm tutmadı. O mənə çəp-çəp baxırdı, onu çörüb çördə tutub döyəcəm. Sağ olun, mənə qulaq astı, verirəm Ivan Drago'ya, onun da sizə sözü var, xeyir duası var. Yaxşı, sağ olun. Biz indi birazdan gedirik. Buradan Masalının başqa kəndində toyda olacaq, orada da kələfur yeməkçi çaşdı mı, orada da qardaşımızın, yaxın dostumuzun toyda oraya gedəcək. Təbrik edirəm. Amma kebab gec gəldi ya, bunu da deyim. Arnold, sən pul atdın. Hə, 20 mat yazdırdım. Arnold, Van'dan gəli, Van'dan. Ay, Rambo, başa dönüm, Rambo. Nə tərsən, ha, Rambo.